2023-cü ilə baxın. 2023-cü ildə qırmızı geyib gəlib Erdoğanın qabağında. Türkiyənin 2023-cü hədəflərindən bir ildən sonra Təbrizdə Türk bayrağı dalğalanacaq. Tehranda Türk bayrağı dalğalanacaq. Xorasanda Türk bayrağı dalğalanacaq. Kəncərdə Türk bayrağı dalğalanacaq. Ərdəbildə, Xoyda, Mərəddə, hər yerdə Türk bayrağı dalğalanıb Azərbaycan Türk iradəsi ortada olacaq. Bunu 2004-də hesablayın. 2000-ni? Nə şigiri? Yo, ticarət mərkəzləri. 2024-də hesablayın. 2025-də isə İran adlanan Azərbaycanda Azərbaycan Türk dövlətinin bayrağı BMT-də öz yerini alacaq. Manyak manyak işlər. Üzülmək lazım. İçimizdən böyle yağlar eriyor böyle. Uykumuz kaçıyor vallahi. Yazık değil mi bu gençlere? Yazık değil mi bu Muhammed Mustafa'nın temiz ümmetine? Sallallahu aleyhi ve sellem.